Salam, hər vaxtınız xeyir olsun əziz izləyicilər. Mən Həcəl Mərmə. Bu gün sizlərə Taym sınaq toplusunda verilmiş ümumi sınaq 22-nizağını verəcəm. 1-ci sual. Sxemdə bir məlumat əlenti əsasında e, polisomda zülal sintezi təsvir edilmişdir şəkil üzərində. Buna görə sintezin sonunda əmələ gələn polipeptid zəncir, yəni zülal haqqında verilən fikirlərdən hansı Yanlışdır. Şəkilə əsasən görürük ki, bir məlumat rentə üzərində 3 dənə ribosom yerləşmişdir və birinci ribosomdakı zülal 2 e, amin turscundan ibarətdir. Hələ ki sintez davam edir. İkincidə 3, üçüncüdə isə 4 dənə amin turscundan ibarətdir. E, şəkil demək, Xerx də yaxşı düşmür bu hissələri açıq rəngdə düşüb. Amma yəni dərsliyin üzərində belə deyil, vəsaitdə bunun hamısı eyni rəngdə təsvir olunmuşdur. Bu dediyimi nəyə görə bu cür qeyd eləyirəm? Çünki hamısı eyni növ amin tursculardan olduğu açıq-aşkar görünür. Hansı yanlışdır istəyir? Yəni sintezin sonunda artıq translasiya prosesi bitəndən sonra əmələ gəcək zülal haqqında deyil. Sintez zamanı istifadə edilən amin turşularının növ sayı eynidir. Növ sayı eyni olacaq çünki bir məlumat RNT vardır. Burda bir növ zula sintezi olunur. Sadəcə bu daha öncə başlayıb, bu ondan sonra, bu da ondan sonra başlayıb. Yəni bunlarda hərəsinin tez başladığına görə birinci ribosomdakı amin turşularının sayı azdır. Amma növ olaraq hamısı eyni olacaq çünki bir məlumat RNT əsasında bir növ zula sintezi olunur. Sonda sintez olunan bir zülal molekulunun tərkibində amin turşularının sayı eynidir. Bir məlumat yerintə olduğuna görə, sonda sintez olunan bir zülalda amin turşularının sayı üçündə də eyni sayda olacaq, çünki eyni zülalı sintez edirlər. Əmələ gələn zülal molekullarında peptid rabitələrinin sayı eynidir. Əgər amin turşularının sayı eynidirsə, peptid rabitələrinin də sayı eynidir. Hər bir zülalın sintezində iştirak edən nəqliyyat rantlərinin sayı bərabərdir. Şəkli əsasən başa düşəm ki, burada 1 növ, amma 3 molekul zülal sintez olunacaq və buna görə də hər birində 1 bir növ olduğuna görə, yəni proses bitəndə 3 molekul zülalın hər birində eyni sayda və eyni növ amin turşuları olduğuna görə bunlarda nəqliyyat lentlərində sayı bərabər olacaq. Sinttez zamanı iştirak edən ribosomlar fərqli olduğu üçün sinttez olunan zulların ölçüsü də fərqlidir, yanlışdır. Bir məlumat lentizi üzərində fərqli ribosomlar ola bilməz. Hamısı eyni zullu sinttez edəcəklər. 2-ci e, hansı qarşılıqlı münasibətlər yalnız bir tərəf üçün faydalıdır? E, mutualizm hər iki tərəf üçün faydalıdır. Burada da mutualizm vardır. Parasitizm bir tərəf üçün zərərli, bir tərəf üçün faydalıdır. Amensializm bir tərəf üçün neytral, bir tərəf üçün faydalıdır. E, demək bunu da çıxacağıq. Komensializmdə e, bir tərəf üçün faydalı, digər tərəf üçün neytral. Parasitizmdə bir tərəf üçün demək ki, faydalı digər tərəf üçün neytraldır ona görə doğru variantımız D olacaq insanda yuxarı ətrafların sərbəst hissəsi neçə sümüklə birləşir ətrafların dediyimizə görə yuxarı ətrafların sərbəst hissəsi hər iki qollarımızdakı bunların hər bir bazu sümüyü bir dənə kürək sümüklə birləşir ona görə olacaq 2 sümüklə birləşmə mələgətir Dad kartencanın ön ətraf qurşağına aid olan sümüklərin sayı 2 körpü, 2 kürək, 2 qarğa, yəni 6 dənə sümükdür. Çöl göyərçinin ön ətraf qurşağına aid olan sümüklərin sayında yenə də 2 körpü, 2 kürək, 2 dənə də qarğa, 6 dənə sümük də burada vardır və beləliklə də fərqlənmirlər. Hər ikisi dihomozigot olan qara bədən, normal qanaqlı dişi Drosophila milçəyi ilə. Qara bədən normal qanadlı dişi Drosophila olacaq kiçik a'lar, böyük b'lər, çünki D homozigotdir. Bununla çarpazlaşıb demək boz bədən rudiment qanadlı. Yenə də hər ikisi homozigotdusa boz bədən rudiment qanadlı. Və bunlardan əmələ gələcək böyük a, kiçik a, böyük b, kiçik b. Çünki bu bir sort qamit verəcək, bu da bir sort qamit verəcək. Bu iki qamitin görüşməsindən bu əmələ gələcəkdir. Və deyir, diheterozigot de genotipli fərdlər əmələ gəlmə ehtimalı neçə faizdir? 100%, hamısı diheterozigot genotipli fərdlər əmələ gələcək. Ona görə də doğru variantımız olacaq burda E variantı. 6-cı sual Hansı alim nechtərcənin quruluşunu tədqiq edərək onu yanlış sistemləşdirmişdir? Simon Pallas. Ondan sonra onun səhfini Kovalevski düzəltmişdir. Hansı bitkinin yarpağının işığa doğru dönməsi daha çətin olur? Saplağı olmayan yarpağın, çünki bu da çatan olacaq, saplaq işığı döndərmək üçün daha yaxşı uyğunlaşmadır. Xanıbalığın suda şaquli vəziyyətdə hərəkətini təmin edən orqan Hansı rəqəmlə göstərilmişdir ki, bu olacaq üzmə qovuğu və 2 rəqəmi ilə göstərmişdir. Doğru variantımız B variantıdır. 9-cu sual hansı dövrdə mövcud olan bitkilər həşəratla tozlana bilərdi? Həşəratla tozlanma təbəşirdə yaranmışdır. Bu verilən dövrlərin hamısı təbashırdan aşağıda yerləşənlərdir. Təbashırdan sonra yaranan bir dənə paleogen olacaq. Ona görə də doğru variantımız E. İnsanda qanın qara cərveyenasından başlayaraq arterial qanı birbaşa ürək boşluğuna ə, Gaiteran damara qədər keçsəy yolun ardıcıllığını təyin edin. Dedi nəyən başla qaraciyər venasına. Aha da biz birdən başlayacağıq. Qaraciyər venası aşağı boş venaya gətirəcək. E, aşağı boş venada ürəyin e, sağ hissəsinə, yəni sağ qulaqçığa töküləcək. E, bundan sonra demək sağ qulaqçıqdakı qan ağciyər arteriyası və ya ağciyər kötüyü ilə Ağciyərə göndəriləcək. Ağciyərdən ağciyər kapillərlərinə e, keçəcək, arteriyadan kapillarlara. Kapillərlərdən isə ağciyər venası vasitəsilə ürəyə qayitmiş olacaq sol tərəf. Ona görə doğru variantımız A variantıdır. DNT molekulu ə, düzgün ifadələri istəyir bizdən. Təbi üzvi birləşmədir. Bəli. Hüceyrədə yalnız iki membranlı strukturlu ə, strukturların tərbində var. Xeyr, məsələn sərbəst halda da sitoplazmada ola bilər. Irsi məlumatların saxlanılmasında rol oynayır. Eyni növ monomerlərdən deyil. Ə, məsələn hamsa adenindir. Tutaq ki, eyni növ deyirsə, belə bir şey yoxdur. Ona görə 1 3 doğru variantımız olacaq A variantı. Zigotun bölünməsi zamanı 64 blastomer əmələ gəlmişdir. Deməli, bir dəfə bölündə 2 blastomer, 2 dəfə bölündə 4, 3-üncüsü artıq enindədir, 8, 4-üncüsü uzunluqdadır, 16, 5-incisi enindədir, 32, 6-ıncısı uzunluqdadır, 64. Bu zaman blastomerlərin neçəsi uzunluğa bölünməyə məruz qalır? Məruz qalıb bu 2 4 n-ə bölünüb özündən sonra 8 uzununa bölünüb özündən sonra bir də bu 32 özündən sonra uzununa bölün. 8 32 2-yə doğru variantımız olacaq 42. İnsanın çiyin quşağının neçə hərəkətli sümük birləşmişdir? 2 dənə başı sümüyü birləşmişdir çiyin quşağının kürək sümüklərinə və bu da hərəkətli sümük birləşməsi əmələ gətirir. 14-cü sual cədvələ əsasən insan orqanizmində x-in maksimum qiymətini tapın. Deməli, bunu mən bu qayda ilə elədim. Yəni başqa bir yolunu bilən varsa qeyd eləsin altından rəy bölməsindən. 500 hava udanda istifadə etdiyimiz oksigen 25 kub santimetrdir. Bəs 1500 hava udmuşuqsa İstifadə etdiyimiz oksigeninə qədərdir. Bu da 75 ml eləyir. Doğru variant C variantı. Mərciməşlər haqqında hansı fikir yanlışdır? Hüceyrələri cansızdır. Doğrudur, amma yaşıl rəngdə deyil. Ona görə B variantı yanlışdır. Meyvənin toxumlarının əmələ gəlməsində cəmi 12 hərəkətsiz qamet iştirak etmişsə, bir toxumun əmələ gəlməsində 2 spermi bir yumurta hüceyrəyə, yəni 3 dənə hərəkətsiz qamet iştirak edir. Neçədənə toxum əmələ gəlib ki, burada 12 dənə qamə iştirak etmişdir. X da bərabərdir 4. 4 dənə toxum əmələ gəlibsə, deməli 4 dənə də rüşeyin kisəsi var idi. Burdana görə B variantı doğrudur. E, orta nukleotidi sitozin olan və amin turşularının kodlaşmasında iştirak edən genetik kodların növ müxtəlifliyi neçədir? Deməli, e, məsələn, adeninlə başlayanlardan ortada sitozin olanların sayı 4 dənədir. Sonunu nə ilə bitir demir bizə. E, Stoizinlə başlayıb ikinci hissəsi stoizin olanlardan da 4 dənədir. Guaninlə başlayıb ortasında stoizin gələn 4 dənədir. Və e, timinlə başlayıb ortasında stoizin olan bu da 4 dənədir. Bir dənə ACT bunların içərisindən ortasında stoizin olsa da kodlaşdırmayacaq stop koddur və bu da demək 4 4 4 4 elədi neçə 16 16-dan 1i kodlaşdırmayanda ADT yerdə qalacaq 15 dənəsi kodlaşmada iştirak edir. Glukozanın oksigenli parçalanma zamanı iştirak edən ADT molekullarında cəmi 18 makroəgik rabitə olarsa, oksigenli mərhələdə 36 dənə ADT iştirak edirdi ki, bir ADT-də bir makroəgik rabitə olanda deməli 36 dənə də makroəgik rabitə var. Bu zaman əmələ gələn su molekulları 42 mol olarsa, 18 olanda makroglikoproteinlərin sayı neçə su molekulu əmələ gələcək ki, bu da eləyəcək 21. Mürəkkəb refleks gövsünün 3-cü hissəsində neçə növ neyronun dendriti iştirak edir? 2 növ neyronun. Hissi neyronun dendriti çöldədir, mərkəz sinir sistemində deyil. Ara neyronun dendriti, iqcismi aksonu hər bir hissəsi üçüncü hissədədir. Bizə lazımdır dendrit ara neyronun dendriti mərkəzdədir, bir də hərəkətli neyronun dendriti mərkəzdədir. Ona görə iki növ neyronun dendriti mərkəzdədir. Lianlara aiddir. Burdan noxud, lianmötlü həm dırmışıb həm sarmaşandır, lobya, bir də üzüm. Ona görə doğru variantımız C. Helmintozlara aid deyil. Lamblya protozozdur, parazit bir hüceyrəli heyvandır. Qurt deyil, helmintoz dediyimiz qurtlardır. Həm üzgəçəm ətrafları olmuşdur, bədənləri üzəri pulcuqlarla örtülüdür. Verilən əlamətlər hansı qədim canlıya keçid formalarına aiddir? İhtiyosseqaya aid idi. 23-cü sual: Süd yağlarının ilk parçalanmağa məruz qaldığı orqan hansı rəqəmlə göstərilmişdir? Süd yağları ilk olaraq turş meyit olan mədədə parçalanır ki, bu da 4 rəqəmi ilə verilmişdir. Doğru variant D variantı. Hansı bətdə uyğunluq pozulmuşdur? <coughs> Üzrli sayın. Demək, bununla bağlı sizə rahat yataq saxlaya biləcəyiniz bir neçə üsul deyim. E həmçinin sizin üçün də faydalı olar bu. Uyğunluq pozulub qanda alkoqolun miqdarı 10-cu sinif sağlam həyat bölməsində verilmişdir. Deməli birinci orada verilənlərə görə mən burada sizə deyim, uyğunlaşmanın yadda saxlayım. 0.2% olarsa vəhşi instinktlər baş qaldırır, bu doğru olacaq. Elə bil ki, müəllimsiz, şagirdə 2 yazmısınız. Şagirdə 2 yazanda nə necə əsəbləşəcək də uşaq. Vəhşi instinktlər baş qaldırır. 0.4, 0.5 olanda insan özünə nəzarəti itirir, ağlılı düşünə bilmir. Bu da doğrudur. Yəni şagirdə 4-5 yazsa axı nə olur? Şagird artıq deyir ki, "Vəslə də mən 5 almışam, başlayıram sinifə, e, sinifi dağıtmağa." Şagirdə 3 yazanda şagirddə Ə əslində 0.3 olanda 0.3 olanda ə e, qandalkoqolun miqdarı kütlük baş verir. Yəni yanlışımız burada elə e, demək 4-cüdür, D variantıdır. 0.3 olanda qandalkoqolun faizi kütlük baş verir, nə eşitdiyinə, nə gördüyünə aid eləyə bilmir. Elə belə şagird dərs danışıb, siz ona 3 yazmısınız və şagird başa düşmür ki, biraz çeyləşir ki, indi bu nə pis qiymətdir, nə yaxşı qiymətdir? Bu necə bir qiymət oldu ki? Elə belə kütlük yaranır. 0.4 olanda, yəni 36 uşağa o 4 yazanda sidik ifrazı qeyri-iradə olur, huşunu itirir, sevindiyindən şagird huşunu itirir, yuxuya gedir, sidik ifrazı qeyri-iradə olur. Alkoqolla uyğunlaşdırmaq istirirsinizsə bu da doğrudur. Və əziz məəllimə, şagirdləri ona görə 6 7 yazmaq olmaz ki, onlar ölə bilərlər. Ona görə də az 0.6, 0.7 yazanda ölür. Yəni qanda da alkoqolun miqdarı bu qədər olanda insan ölür. Bu dediklərimi müəllim-şagird münasibətlərinə, qiymətlərinə uyudurub yadda saxlaya bilərsiz. Bir də sizin üçün ümumiləşdirmə edim. Şagirddə 0.4-0.5, yəni 4-5 yazmışam, deyir ki, day məndən yoxdur qiymətimi almışam, sinifi dağıdır. E, 0.1 də var idi orada. Acığımızdan götürüb şagirdə 0.1 yazırıq, yəni 1 yazırıq. Hərəkətləri nizamsız olur, səbəbsiz yerə sevinir, gülür. 0.2 yazanda şagirdə 2 yazmışıq. Nə olacaq? Vəhşi instinktləri baş qaldırır, əsəbləşir. 0.3 yazanda kütlük baş verir. Dərində nə oldu? Bu nə pis qiymət idi, nə yaxşı qiymət idi? və onda 4 yazanda 3 almış uşaq və 4 alıbsa bir qədər sevinir, huşunu itirir, yuxuya gedir. Sidik frazi qeyri-iradi olur. Onda 6, onda 7 də ona görə yazmırıq ki, şagird sevindiyindən ölə bilər. Belə düşünürəm ki, az da olsa sizə kömək etmiş oldum. Əgər bu dediyim üsullar xoşunuza gəldisə, rəy bölməsində fikirlərinizi almaq istəyirəm. 25-ci sual: Canlıları sistemləşdirərkən ilk dəfə mənşə birliyini və qohumluq əlaqələrini əsas götürən Lamarck olmuşdur. Suda qurda yaşayanlardan başlayaraq insana qədər filogenetik sıranı düzsək, aşağıdakılardan hansına rəs gəlinməz? Lələyə rəs gəlinməz, insandan təkamilə lələy olmaz. Söhbət e, suda qurda yaşayanlardan insana doğru e, inkişafı istəyir bizdən. <coughs> Xordaya rəs gəlirik embrional mərhələdə tüç var, e, rüşeym halında gəlsəməmiz olur. Xordu e, su da burada yaşanlardan başladığımıza görə qarışıq qan olur, amma lənək örtüy yoxdur. Lənək bunların arasında yoxdur. 27-ci sual: İnsanın yaranma prosesinin 3-cü mərhələsinə aid olan insandır. Yəqin ki, söhbət insan cinsinin 3-cü yarım cinsindən gedir. İnsan cinsi 3 yarım cinsə bölünür. 1-ci cins yarım cins ən qədim insanlar, 2-ci yarım cins qədim insanlar 3-cü yarımcız ilk müasir insanlar ən qədim insanlara aid edib pitekantrop, sinantrop, heyderbek bir də azantrop qədim insan 2-ci yarım cinsə aid idi neandertal 3-cü yarım cins istəyir ki bizdən bu da olacaq kromanionlar Sağlam insan orqanizmidə qanın funksiyasına aid deyil. Hormonların tənzənlə, hormonal tənzimləmədə iştirak edir, doğru. Çünki hormonlar qanla ifraz olunurdu. Yeni qan hüceyrələrini amələ gətirmək qanın funksiyası deyil. Qan yaradıcı orqanların funksiyasıdır. Ona görə yanlışımız B variantıdır. Uyğunluğunu müəyyən edin. Biomüxtəlifliyə aid verilmiş şəkildir. Şəkil solğun düyə. Və mən sizə izah edeyim. Burada demək eyni növdən olan çiçəklərin fərqli ilaç çəkləri var. Burda bibərin fərqli növləri verilmişdir. Bibər cinsinin burada isə səhr adı çəmənlikdir, nə bilim meşəlikdir bu kimi ekoloji müxtəliflik verilmişdir. Bunları nəzərə alsaq, ekoloji müxtəliflik olacaq 3-ə, növ müxtəlifliyi 2-yə, e, deməli genetik müxtəliflik də 1-ə bir, aiddir. Eyni növün fərdlərində fərqli genlərin yaranmasıdır, fərqli ləçəklərin olması bu deyəcək A variantı. 30-cu sual. Qrafikdə meyoz bölünmə zamanı DNT miqdarının dəyişməsi göstərilmişdir. Qrafiki əlaqəli fikirlər, hansı fikir yanlışdır? T1 zaman aralığında DNT ikiləşib. T1 zaman aralığına baxıram ki, 2A-dan 4A-ya çatıb DNT miqdarı deməli ikiləşib. T3 zaman aralığı 1-ci telofaza uyğundur. 1-ci telofazada n2c'dir, yəni 2a olmalıdır. T3-ə baxıram ki, 4a-dan 2a-ya düşüb, deməli bu da doğrudur. T3 T5 aralığında sitokinez baş verir. T3-də sitokinez baş verib, T5-də sitokinez baş verib. T4-də sitokinez T4 yoxdur. Bu interfazadır. Ona görə e Bu isə uyğun olmayacaq bu aralıq deyir bizə. T3 və T5-də yazsaydı düzgün olardı. Meioz 2-nin sonunda əmələ gələn bir hüceyrədə 2n miqdarı A-dır. A haploiddir ki, meioz 2-nin sonunda əmələ gələn hüceyrədə A qədərdir. T4 zaman aralığı ikinci profaza uyğundur. Mən bayaq intervala dedim. Profazada ola bilər, profazada da çünki n 2c də olur burada, yəni 2A-dır bizdə. Deməli bu da doğru olacaq. Yanlışımız C variantıdır. 31. Əlverişli şəraitdə başlanğıc sayı 4 olan bakteriya. Aha, 4 bakteriya var. 2 saat ərzində 2 saatımız eləyəcək 6 dənə nəsil. Yəni 20 dəqiqələrin sayı 6-dır burada. Bölünməyə məruz qalmışdır. 4-cü bölünməyə məruz qalan bakteriyanın sayı ilə dayanaq. Bu tip məsələlərdə 4-cü bölünməyə məruz qalan, nə bilim 5-ci bölünməyə məruz qalan və ya hələ 4-cü bölünmədən əmələ gələn, necə hesablayaq? 4 başlanğıc bakteriya var, bir dəfə bölünəndə e, olacaq 8. 2-ci dəfə bölünəndə olacaq 16, 3-cü dəfə 32, 4-cü dəfə 64. 4-cü bölünməyə məruz qalan bu 32-dir. 64 4-cü bölünmədən əmələ gələndir. 32 isə məruz qalandır. Yəni bu bölünüb 64-əmələ gətirib. Ona görə 4-cü bölmənin məruz qalan dedikdə 32-ni götürürük. Əmələ gələn nəsl sayının cəmi nəsl 6 idi. Bu ikisinin cəmi eləyəcək, hanı 38 B variantı. 32-ci sual: Heyvan hüceyrəsində 2 hissədən ibarət olan arqanoiddir. Bir hüceyrə mərkəzi 2 hissədən ibarət olan arqanoiddir, çünki heyvan hüceyrəsində var. 2 dənə sentriyoldan ibarətə, bir də ribosom böyük və kiçik hissəciklərlə ona görə olacaq E variantı. 33 yenicə oksigenlə birləşmiş qan ürəyə gəldikdən sonra ürəkdən hansı damarla çıxır? Artıq bu eritrosit e, oksigen daşıyır və ürəyin sol qulağçığına gəlib deməkdir. Sol qulaqçıqdan sol mədəciyə töküləcək. Sol mədəcikdən isə aorta vasitəsilə çıxacaq. Ona görə variantımız S variantı. Belə bir genotipli fərdin bu genotipli qamiyyət əmələ gətirmə ehtimalı neçedir? Böyük A kiçik A, ikisindən biri kiçik A geni daşıyır, düzdür Yazıram ikisindən biridir. Böyük B kiçik B, ikisindən biri kiçik B geni daşıyır, yazıram ikisindən biridir. Böyük S bizde de bizdə də ikisinden biridir. Böyük D isə sadəcə böyük D, yəni vurulsun 1. Bu da eləyəcək 8-də 1. Patau sindromlu qız uşağının bir somatik hüceyrəsində xromosom müxtəlifliyi n olarsa. Patau sindromlu uşağın 22 autosom müxtəlifliyi birdən də x-i var, 23 autosom müxtəlifliyi var və biz bunu n ilə işarə etmişik. 23-ü, yəni n kimi işarə etsək. Qız uşağının sağlam qız uşağının bir somatik hüceyrəsində neçə homoloji xromosom cütü olar? 22 autosom xromosom cütü və bir dənə də XX bizdə qadınlarda homoloji cüt əmələ gətirir, kişilərdə deyil. Yəni 23 homoloji cüt əmələ gəlmiş olacaq ki, əgər 23 müxtəlif N ilə işarə etmişdimsə, 23 homoloji xromosom cütünü də N ilə işarə edəcəyik. Göl qurbağasının onurğa sütunu neçə sümükdən ibarətdir? Faqərlər həm də sümükdürlər. 1 boyun, 7 gövdə Bir oma fəqərəsi üstə gəlsin bir dənə quyruq sümü, toplan burda 10 dənə sümük var. 37-ci sual: İnsan askarıdı haqqında hansı fikir yanlışdır? Sürfəsi insanın diafraqmasından 2 dəfə keçir, elə yanlışımız budur. Bu 3 dəfə keçir. Niyə? Niyəsini deyimsə, bir dəfə sürfəni uddum. Məsələn, bəbu biri insandı. Bu bunun döş boşluğu, bu da qarın boşluğu. Sürfəni bir dəfə uddum, bu diafraqmadan keçdi. Gəldi bağırsaqlardan, bir də təzədən ağciyərə döş boşluğuna qayıtdı. 2-ci dəfə diafraqmadan keçdi mi? Burdan ağza gəldi, bir də ağızdan təzədən bağırsaqlara gələcəkdir. 3 dəfə keçmiş olur. Ona görə 2 dəfə deyil, 3 dəfə keçəcək. Elə yanlışımız A variantıdır. Simpatik sinirlərin fəaliyyətinin artması ürək siklinin müddəti arasındakı əlaqə necədir? Simpatik sinirlər demək qan damar sisteminin işini sürətləndirir. Ürək siklin davam etmə müddətini azaldacaq. Siklin sayı artar amma müddəti azalacaq ona görə də tərs mütənasib olacaq. İnsanın görmə siniri öz başlanğıcını hansı qişadan götürür? Tornu qişadan çor e, ləkələr çor ləkə dediyimiz yerdən daha doğrusu çıxacaq. Və sonuncu sual, nəqliyyat erintin maksimum neçə növ amin turşu daşıyır? Maksimum deyəndə elə 20 növ olacaq. Nəyə görə? Çünki zülalların tərkibində zətfən 20 növ amin turşusu vardır və nəqliyyat erintə də bunların hamısını daşıyacaq. Ona görə də 20 növ maksimum nəqliyyat erintisi amin turşusu daşıya bilər. Doğru variantımız A variantı.